veririz. 7 nəfər ailə burada qalır. Yəni belə bir vəziyyətdə yaşayırıq. Yəni istərdim ki maddi köməkliyi olsun. Mən də 7 nəfər ailə. 7 nəfər bu o evdə yaşayırsınız. Balaca boy, rütubətli. Burada yaşayır, betonun üstündə. Və atan da müharibə veteranıdır. Atan da Qarabağ müharibə veteranıdır. Anam da ki, qılçaları tutur, turaqdır. Özüm də gözlənəlidir. Bərdə sakini Məhəmməd Hüseynov sosial durumundan şikayətçidir. Onun sözlərinə görə, karantinlə əlaqədar olaraq işini itirib. 7 nəfərlik ailədə tək işləyən şəxs olan Məhəmməd Hüseynov problemi ilə əlaqədar olaraq Bərdə rayon icra hakimiyyətinə və əlaqədar qurumlara müraciət etsə də, ona heç bir köməklik göstərilməyib. Qeyd edək ki, Məhəmməd Hüseynov görmə məhdudiyyətlidir. Atası isə Qarabağ müharibəsinin iştirakçısı. Bərdan ərin yerdə sakini Seyran Məhəmməd Fəqani oldu. Mənim özüm gözdən əriləm, atam Qarabağ müharibə veteranıdır, atam, anam xəstədir, özüm bu şəraitdə yaşayıram, evə tək baxan mənəm, karantin rejimi olduğuna görə mağarada işləyirəm özüm, mağarada ki, yoxdur karantin rejiminə görə. Mənim çox çətin bir pis vəziyyətdəyəm, neçə yerlərə müraciət eləmişəm, yəni şikayətimə baxılmayıb ki, çox xarşı. Və sən nə müraciət eləmişsən? Belə evimin tikilməyində, maddi yarımda, ərzaq maddi yarımda, yəni müraciət eləmişəm, eşim şəhətimə baxmıyım. Yəni çox biz çətin vəziyyətdə yaşayıram. Sosial yəni, yardım alırsınız? Xeyr, heç nə. Dövlətdən gəlirəm. Neçə yaşın var? Mənim 20 yaşım var. Gözdən 50-yə görə pensiya alırsan? Yox, xeyr. Niyə vermirlər? Valla vermirlər. Hərbiyə getmirsən? Yox. Yəni hərbi ona görə getməmişsən ki, 50-liyim var da. Bəli, gözdən 50. Müraciət eləmişsən? Müraciət eləmişəm, deyirlər düşmür. Niyə düşmür? Valla, gözümün biri 5%-dir, biri də 6% görür vəziyyət. Gözümün də müalicəsi çatıqdır, valla imkanım da yoxdur. Açıq ilə dəyişdirməliyəm, imkanım da yoxdur ki, mən gedən müalicələtdirəm. Günü-günləndə getirsə də zəifləşir. Yəni, bilmirəm, mən nə aram. Yəni, əllərimdə belə bir vəziyyətdə qalmışam. Evi dolandıran tək mənəm, qalmışam belə bir vəziyyətdə. Yəni, bu şərhətdə yaşayıram. Evdə 5 uşağıq, atam, anam. Bu vəziyyətdə yaşayırıq, bu şəraitdə imkanımız yoxdur, yəni aşağıda badmada qaldıq, qazıntı yerdir, gəlin oranı da göstərdik sizə. Heç bir şey, bir xaladeni mən imkan edib ala bilmirəm, hər bir şey. Qıdır xaladenini? İşləyəm, insansın. İçinə deyək, qavqaşı deyək. Aynanımızı qonu qarşıya qoyuq. Heç bir şeyimiz də yox. Belə bir şərhətdə yaşayırıq. Yəni, belə bir beton yerdə yaşayırıq. Yəni, belə bir 7 nəfər ailə burada qalır. Yəni, belə bir vəziyyətdə yaşayırıq. Yəni, istərdim ki, maddi köməkliyi olsun. Mən də 7 nəfər ailə. 7 nəfər bu o evdə yaşayırsınız. Balaca boy, rütubətli. Burada yaşayır, betonun üstündə. Və atan da müharibə veteranıdır. Atam da Qarabağ müharibə veteranıdır. Anam da ki, qılçaları tutur, turaqdır. Özüm də gözlənəlidirəm. Ürəyim də xəstədir. Yəni belə vəziyyətimdə evə baxan tək insan mənəm. Mən belə bir vəziyyətdə yaşayıram. Çox çətin vəziyyətdə. 7 nəfər bu biz göz otaqda qaldıq. Müraciət eləmişsən icra hakimiyyətinə? Neçə nəfər elə müraciət eləmişik? Nə deyiblər? Deyiblər, baxacaq, bəlkə də bir 4 ildə heç kimdə heç də baxmıyor. Hələ 4 ildə baxa bilmir. Heç bir insan. Neçə nəfər elə məktif yazıq yollamışıq. Heç bir cavab yoxdur, nə də bir yardım eləyək yoxdur. Yəni, müraciətimizə baxmıyor.